2000-ci ildən 4 nömrəli orta məktəbdə müəllim kimi çalışıram. 2005-ci ildə səhər-səhər iş müddətində özümü narahat hiss elədim. Yəni, bu müddətdə iş yoldaşlarımın kömək ilə evə gətirildim. Həqiqətən ağırlarım çoxalmışdı və iş onların köməkli ilə Mingəçevir şəhər təcil tibbi yardım stansiyasına müraciət olundu. Həmən təxirə salınmaz maşının köməyi ilə məni Mingəçevir şəhər xəstəxanasına acil deyilən bir şöbəyə yerləşdirdilər. Saat 11-dən şöbədə yatmağıma baxmayaraq, saat 5-ə qədər müəyyən yardımlar göstərsələr də mənim ağrılarım dayanmadı. Bir neçə dəfə epikriz olundum. Aparılan müalicə və müayinədən həkimlərin rəyinə əsasən güya məndə heç nə yoxdur. Heç bir ağrı hiss yoxdur və yalandan burada yatıram. Bir neçə dəfə də iş yoldaşlarım və dostlarım, qardaşlarım, baş həkim Mavini, Maylov ilama müraciət elədilər. Napravlen almaqdan ötər, yəni göndəriş almaqdan ötər, Gəncəyə aparmaqdan ötər. Müraciət eləsələr də, lakin heç bir nəticə vermədi. Maylovun xüsusi deyilişi bundan ibarət oldu ki, kardiyolog Kələşov İradənin verdiyi rəy ondan ibarət ki, bunun heç nəyə yoxdur, ona görə də biz buna rəy verə bilmərik. Lakin mən özümü pis edirdim, onlar hələ belə bir şərtdir, hələ quşdurdurlar ki, acildə yer yoxdur, biz bunu saxlaya bilmərik. Acizə bir müəllimi bir şöbədə yerləşdirmək bunlar icazə vermədilər. Qardaşlarımın işə müdaxiləsindən sonra və ödəniş eləməklə 118 manat ödəniş eləməklə təcili tibbi yardım maşını artdılar və Gəncəyə götürdülər. Və Gəncəyə çatanda, artıq Gəncə beynəlxalq xəstəxanasına çatanda bir neçə müalicə və müayinədən sonra artıq mənim ürəyimdə problem olduğu üzə çıxdı və onun üçün birbaşa əməliyyata keçirməsi, yəni müayinələrin davam etdirilməsi haqqında həkimlər rəy verdilər. Və 110 manat ödəniş elədikdən sonra mən yadımda qalanları deyirəm, yəni əlavə yəni halım özümdə olmuyor. Bircə bilirəm ki, 110 manat MRT ödənişi elədikdən sonra məni birbaşa anjuya götürdülər. Dedilər ki, şah damarında müəyyən problemi var. Həmən şah damarında, yəni mən indi açıb burada sizə həmən əməliyyatın kağızlarında göstərə bilərəm. Həmin müalicə bu, həmən əməliyyatın, belə deyim, müayinə kağızıdır. Və burada ikinci birisə, bu da həmən əməliyyatın gedişatı. Gedişatı ürək sistemində hansı istiqamətlərdə əməliyyat gedib, həmən formada olunmazdı. Bircə həkimlərin ən böyük arzusu oldu ki, anju nəticəsində, belə deyək də, həmən tromplaşma və yaxud da ki, o ürək formasının funksiyası öz bərpa eləyə bildi. Əməliyyatın gedişatında ondan sonra onlar həmən disklin çəkilişində təmin elədilər və gecə saat 2-yə qədər bütün həkimlər Gəncə Beynəlxalq Universitetdə həmən əməliyyatın gedişatını izlədilər. Yəni, əməliyyat bir müəllim üçün, demək olar ki, 200-250 manata işləyən bir müəllim üçün 700 manatdan artıq xərc çəkmək əlbəttə ki, bir ailə üçün, bir müəllim üçün çox ağır nəticədir. Mən bununla bağlı Mingəçi Azərbaycan Səhiyyə Naziri Oqtay Şirəliyevə də müraciət eləmişəm. Azərbaycan birinci vitsi xanımımız, prezidentimiz Mehriban xanıma da və bir çox dövlət strukturlarına müraciət eləmişəm. Əgər mənim ürəyimdə problem yox isə, niyə Məskəncədə məni çatan kimi əməliyyat elədilər? İkinci bir tərəfdən üzr istəyirəm, mən 3 övlad atasıyam. Əgər başıma bir iş gəlsəydi, sabah Maylov kimləri, Könül kimləri, Kələşova İradə kimləri mənim övladıma, mənim ailəmə nə cavab verə biləcəkdilər? Əgər onların qabiliyyəti yoxsa, etiraf eləsinlər ki, qabiliyyətimiz yoxdur. Hələ məni tanıyırdılar, şəhərdə tanınmış adam idim deyə, tanınmış müəllimim deyə, mənə hörmətlə yanaşırdılar. Valla tanınmayan, imkanı olmayan şəxsləri bizim Mingəçevir xəstəxanasında demək olar ki, baxmırlar. Bəlkə də bu icbari sığortanın tətbiqindən sonra, tətbiqindən özləri bilərəkdən bu formada xəstələrə münasibət bəsləyirlər. Demirik, icbari sığorta dövlətin qəbul elədiyi sistemdir. Biz demirik, amma bir şey var idi ki, həkimlərin xəstəyə münasibəti demək olar ki, yox dərəcəsindədir. Çox xahiş edirəm, yəni mən indi bu məsələlərlə bağlı Səhiyyə Nazirliyinə və digər orqanlarda göndərdiyim məktubların cavablarını alıb, şəxsən Kələşov İlham
və İradə Maylov İlham, üzr istəyirəm, Kəlaşov İradə xanımla, həkimlə məhkəmə orqanlarında görüşməyə hazıram və onların niyə görə bu səviyyədə sistem yaratdıqlarını mən məhkəmədə izahat verməklərini qarşılarına məqsəd qoyacaq. Çox sağ olun, minnətdaram.